Hazırlık Xəzər Lənkəran komandasıyla Türkiyədəyik. İstər texniki heyət, istərsə də futbolçular arasında yüksək əhval-ruhiyyə hökm sürür. Yaradılan şərait də əladır. Ümid edirik ki, bundan sonra da eyni ruhda davam edəcəyik. Bildiyimiz kimi hazırlığın bu mərhələsi çox önəmlidir. Çünki çempionatda irəli getmək üçün mövsümə hazırlıq dövründə yaradılan baza başlıca məsələlərdən biridir. Biz de futbolçulara bunu aşılamağa çalışırıq. Ve onlar da öz növbəsində yüksək əhval-ruhiyyə ilə işlərin öhdəsindən gəlməyə can atırlar. Bu da biz məşqçiləri sevindirməyə bilməz. Mövsümə hazırlıq barədə əlavə onu deyə bilərəm ki, indiki vəziyyətdə hər şey yolunda gedir. Təbii ki, qeyd etdiyimiz kimi, yaradılan baza nə qədər vacibdirsə, bu dövrü hər hansı zədə olmadan başa vurmaq da bir o qədər önəmlidir. Əgər hər hansı bir futbolçu zədələnərsə, hazırlığın əsas mərhələsini buraxmaq məcburiyyətində qalacaq. Və bu da onun fiziki durumuna təsirsiz ötüşməyəcək. Yeni baş məşqçi Oğuz Çətin barədə də onu deyim ki, qarşılıqlı anlaşmamız yüksək səviyyədədir. Eyni sözləri yeni köməkçi məşqçi haqqında deyə bilərəm və bu şəraitdə işləməkdən çox məmnunam. Ümumiyyətlə, komandada çalışan hər kəs işini peşəkar səviyyədə görməyə çalışır. Və buna görə hamımız işimizdən zövq alırıq. Artıq 10 gündən çoxdur ki, məşqlərimiz davam edir. Xüsusilə, ötən mövsümün son mərhələsində yetərincə oynamaq imkanı qazanmayan bəzi futbolçuların formaya düşməsi bir qədər mürəkkəb prosesdir. Eyni zamanda onların tətildən qayıtdıqlarını da unutmamaq lazımdır. Amma ümid edirəm ki, tədricən çempionatın startına qədər bu boşluqlar aradan qaldırılacaq. Təbii ki, biz hələ hazırlığın başlanğıc mərhələsindəyik. Zənnimcə, hər şey yolunda gedir. Apardığımız testlərdən sonra bəlli oldu ki, bəzi futbolçular təlim məşq toplanışına istədiyimiz səviyyədə gəlməyiblər. Amma intensiv və aramsız məşqlərdən sonra onların istədiyimiz formaya düşəcəklərinə inanırıq. Bildiyimiz kimi, ötən mövsümün son mərhələsində səhhətimdə problemlər olduğu üçün son 3 ayı komandaya kömək edə bilmədim və buna görə də həmin dönəmdə komandanın fiziki durumunun hansı vəziyyətdə olması haqda bir şey deyə bilmərəm. Çünki komandanın daxilində olmadığım üçün hər hansı məlumata malik deyiləm. Qarşıdakı mövsümün hazırlığına baş məşqçi Oğuz Çətinlə istədiyimiz kimi başladıq. Hələ təlim məşq toplanışının əvvəlində məşqlərin hansı formada keçirilməsi, planlaşdırılması ilə bağlı bütün fikirlərimiz üst-üstə düşdü.
Ümumiyyətlə, bayaq da qeyd etdiyim kimi, texniki heyət arasındakı ümumi anlaşma hamımızın ürəyincədir. Və bu gedişlə uğurlu nəticələr qazanacağımıza inanıram. Bir şey də əlavə edim. Əgər mövsümə hazırlıq dönəmində hər hansı bir məşqçidən məşqlərin necə getdiyi haqda soruşsan, hamı sənə hər şey mükəmməldir, səylə çalışırıq cavabını verəcəklər. Mən də eyni ilə. Amma mövsümün gedişində nəticələrdən asılı olaraq kimin yaxşı hazırlaşıb hazırlaşmadığı üzə çıxır. Yəni, zamanla hər şey bəlli olur. During the seasons, you don't get good results. So, qarşıdakı çempionat üçün düşüncələrimiz Nikpindir. Uğurlu mövsüm keçirəcəyimizə ümid edirəm. Lənkəranlı azarkeşlər və klub rəhbərliyi buna layiqdir. Biz də son dövrlərdəki uğursuzluqları unutturmaq və yeni nailiyyətlər qazanmaq istəyirik. WHAAAAAAAA